Azərbaycanda tibbi sığortaya tam keçid 2020-ci ildə yekunlaşmalı idi. Lakin məlum koronavirus pandemiyası prosesə mane oldu. Artıq bu il isə prosesin həyata keçirilməsi işi başa çatacaq. 2021-ci ilin yanvar ayının 1-dən artıq yerdə qalan bölgələrdə icbari tibbi sığorta tətbiq olunmağa başlayıb. Və bu bölgələrdə də artıq icbari tibbi sığorta uğurlu layihə olaraq tətbiq olunur. Son etapda isə aprel ayının 1-dən Bakı şəhəri, Sumqayıt şəhəri, Abşeron rayonu və digər yerdə qalan bölgələr üzrə də icbari tibbi sığorta tam həyata olunacaq. Və buna bağlı proses əsasən yanvar ayının 1-dən icbari tibbi sığorta haqlarının yığımlarından başlanılıb, qanunvericiliklə tənzimlənən qaydada işə götürəndən, işçidən sığorta haqları tutulur və əhali də bunun qarşılığında olan tibbi xidmətləri əldə etməyə başlayıb. Və aprel ayının 1-dən də icbari tibbi sığorta yerdə qalan bölgələrdə əhali üçün tibbi xidmətləri təmin etməyə başlayacaq. Təbii ki, tibbi xidmətlərin təmin edilməsi üçün səhiyyə ocaqlarının vəziyyəti də işlərə uyğun qurulmalıdır. Hal-hazırda da getdiyimiz əməkdaşlar tərəfindən bu bölgələrdə hazırlıq işləri yekunlaşmaq üzrədir. Həm IT infrastrukturundan qurulması üzrə, həm qeydiyyat sisteminin qurulması üzrə, həm tibb məsələlərində icbari tibbi sığorta agentliyinin standartlarına uyğun strukturların formalaşması, ştatların formalaşması, həkimlərin xəstəxana daxilində, tibb məsələləri daxilində yerlərinin təyin olunması və s. kimi xidmətlər üzrə işlərimiz davam edir. Tibb məsələlərində poliklinik ambulator xidmətinin göstərilməsi üçün bəlli yerlər ayırd olunub və vətəndaşlarımızın artıq ambulator tibbi xidmət alması üçün stasionarların, yəni şöbələrin içində olmamasının, yəni bu sanitar qaydalara riayət olunması üçün, infeksion nəzarətə nəzarət olunması üçün tibb müəssisələrində bu işlər icra olunur. Və aprel ayının 1-nə artıq bu bölgələrdə olan tibb müəssisələri də icbari tibbi sığortanın tətbiqinə tam şəkildə hazır olacaq. Bir məqam da var. Tibbi sığorta olunan vətəndaşa hansısa dövlət tibb müəssisəsində müvafiq tibbi xidmətin göstərilməsi mümkün olmadıqda, o, özəl tibbi müəssisələrə göndərilə bilər. Vətəndaşımız xidmətlər zərfində qeyd olunan xidmətləri tam əldə etməsi üçün birinci növbədə agentliyin tabiçiliyində olan dövlət tibb müəssisələrinə müraciət edir. Əgər həmin tibb müəssisələrində xidmətin göstərilməsi mümkün deyilsə, həmin xidmətin əldə olunması üçün tibb müəssisəmiz vətəndaşa göndəriş verir və müqaviləmiz olan tibb müəssisələrində bu xidmətləri əldə edə bilir. Və bu dəqiqədə müqaviləmiz olan tibb müəssisələrində də çox sayda artıq koronar şuntum əməliyyatları, angioplastika əməliyyatları, qapalı ürək əməliyyatları, neyrocərrah əməliyyatları, bir sıra əməliyyatlar icra olunur, endoprotez əməliyyatları həyata keçirilir və bu əməliyyatların da uğurlu olmasında əsas səbəb odur ki, icbari tibbi sığorta agentliyi vətəndaşımıza göstərilən xidmətin səviyyəsini daim yoxlayır, nəzarətdə saxlayır. Təbii ki, icbari tibbi sığorta üzrə dövlət agentliyi özəl tibb müəssisəsində müalicə və ya əməliyyat edilən vətəndaşın da sağlamlıq vəziyyətini daim nəzarətdə saxlayır.